Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistan ordusunun əsgəri 2003-cü il təvəllüdlü Sıravin Movses Tadevosyan Vayotsur bölgəsindəki döyüş postunda başından güllələnib. Bir Azlent Azı istinadən xəbər verir ki, hadisə ötən ilin 31-də baş versə də Ermənistan Müdafiə Nazirliyi məlumatı bugün açıqlayıb. Əsgər xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Ona əsgər yoldaşının güllələdiyi məlum olub. Hadisəni törədən hərbçi saxlanılıb.